Ermənistanun Vətən Müharibəsinin gedişində Bərdənin növbəti dəfə atəşə tutmasından 4 il ötür. 2020-ci il oktyobrun 28-də saat 13-radələrində Ermənistan silahlı qüvvələri cəbhə xəttindən uzaqda yerləşən Bərdə şəhərinə beynəlxalq hüquqla qadağan olunmuş kasetli bombalardan istifadə etməklə zərbələr endirib Din sakinlərinin sıx hərəkətli olduğu və ticarət obyektlərinin yerləşdiyi əraziyə zərbələr endirilməsi nəticəsində 21 nəfər həlak olub, 70-ə yaxın şəxs yaralanıb. Şəhərdə yerləşən mülki infrastruktur obyektlərinə və nəqliyyat vasitələrinə külüllü miqdarda ziyan dəyib. Qeyd eləyək ki, Bərdə rayonu və şəhər mərkəzi 2-ci Qarabağ müharibəsi dövründə ümumilikdə 3 dəfə Ermənistan silahlı qüvvələrinin raket və ağır artilleriya hücumlarına məruz qalıb. Nəticədə 29 nəfər həlak olub, 112 nəfər yaralanıb.